Beləliklə, diqqət, 90 saniyə vaxtımız var. O dəqiqə, baxın, aydın oldu, rahat. Picasso kim çəkir, yoxsa Salvador Dali kim? Kraski ayfın gəlməsi. Da. Qıracaq görmürlər. Dəvə! Kim adı qoy cimə, sonra. Quyu. Balıq. Yox, balıq oxşamır. Nəsə deyil, danış. Otluq. Çörək. Səmə. Çörək, yemək. Nə, nə? Kökə. Boğal, kökə. Başqa ola bilər. Dəvə qutabı. Hə, dəvə qutabı. Dəvə qutabı. Düz oldu. Hə, deyəsən. Dəvə qutabı yiyir. Hə, vəsü. Dəvə qutabı yiyir. Cümlənin düzgün deyin, görə nə deyirsiniz? Dedik, fərqə. Tutab yiyən dəvə. Tutab yiyən dəvə, bəli, təşəkkürlər.